Dövlət İmtihan Mərkəzi iyulun 29 və 30-unda keçirəcək imtihanların qrafikini elan edib. İyulun 29-unda paytaxtın Binəqədi, Suraxanı, Nizami, Nəsimi, Nərimanov, Səbail, Qaradağ, Yasamal, Xəzər və Pirallahı rayonlarında, Gəncə, Sumqayıt, Göranboy, Mingəçevirdə iyulun 30-unda isə paytaxtın Yasamal, Xəzər, Sabunçu, Xətai, Sabunçu, Səbail rayonlarında, Gəncə, Yevlax, Abşeron, Göygöl, Samuqda imtihanlar keçiriləcək. İyulun 29-unda paytaxtın xüsusi məktəblərinin məzunları üçün buraxılış eyni zamanda Bakı və Şirvanda Cəmşid Naxçıvan adına hərbi liseyə qəbul imtihanı təşkil olunacaq. Bu imtihanlarda iştirakçıların kütlə biliyinin azaldılması məqsədilə kollecilərə ərizə verməyən 9-cu 11 illik orta təhsil bazasında kollecilərə, eləcə də ali təhsil müəssisələrinə sənəd verməyən 11-ci sinif şagirdləri iştirak etməyə bilərlər. Bu şagirdlər üçün buraxılış imtihanı sentyabr ayında keçiriləcək.